Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Meyxanaçı Akşin Fatih sosial şəbəkə paylaşımı ilə gündəmə gəlib. Baku Veys xəbər verir ki, o şəxsin Instagram hesabında paylaşdığı videoda Gürcüstanda yaşayan soydaşlarımızdan birinin həbs olunan həmkarı Rəşad Dağlıya maddi yardım göstərmək istəyini deyib. Görüntülərdə söz gedən şəxsin Rəşada 10.000 dollar göndərəcəyi qeyd edilib. Fatih həmin videonu sosial şəbəkə hesabında paylaşıqdan sonra silib. Daha sonra Instagramda Gürcüstanda iştirak etdiyi toydan görüntülər paylaşıb. İzləyicilərdən biri Akşinə o görüntüləri silməsinin səbəbini soruşub. Qeyd edək ki, 5 gün əvvəl qonşusu İskəndər Mehdiyev öldürən Rəşad Əmirovla bağlı 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bu barədə qərar Qaradağ rayon məhkəməsinin hakimi Teymur Qurbanovun sədrliyi ilə keçirilən prosesdə qəbul edilib.